Nare Köçerli'nin 44 gün Qarabağda uşaqlara ait kitab təqdimatı olacaq. Kitabda çox şadam ki və minnətdaram ki, məhz bu kitabımın təqdimatını burada edirəm və mənə bu şəraiti yaradır dövlətim və nazirliyimiz. Bir də onu qeyd edeyim ki, mən artıq 13 kitab müəllifiyəm, amma kitablarım içində ilk təqdimat bu kitab üçündür. Azərbaycanda ilk dəfə Tink Nəşriyyat Evi yazıcı Çınarə Köçərlinin 44 günlük vətən müharibəsindəki qəhrəmanlıqlardan və döyüş yolundan bəhs edən 44 gün Qarabağda uşaqlar üçün hekayələr kitabını təqdim edir. Ehtiyatda olan zabit leytinant Teymur Abbaslı'nın Abbaslı da əskərləri ilə həmin gecə dağa qalxırdı. Hər tərəf qaranlıq idi, göz gözü görmürdü. Əyə Seyruzdan həmin gün elə bildim, həyatımın bir parçası getdi, dünyam getdi. Atamız cənnətdədir. Biz yaxşı əməllər edib, öləndən sonra cənnətdə mütləq onunla qoşacaq. Dəvət edirəm şəhid qardaşımız İlcan Məmmədovun övladları, Ayan və Rəmal mənim qəhrəmanımdır. Hay ver mənə, atam leytinant hekayəsi. Sizi hamı sevir, deyir demişə. İdmançı olsa da çinini əyib gəzirdi. Yəqin düşünürdü ki, sinəsini qabağa versə, çinini dik tutsa, ona idmanla məşğuldur. Özündən razılıq edir deyib, qınayacaqlar. Əmin an, mən bundan ilhamlanmışam və bu hekayəni yazmışam. Əminə qəhrəmanımın da atası pilotun, yəni timsalında oxuyaq. Cavahirin atası Şuşaya ilk girən tankı təmir edən gidimizdir. Hücuma keçən düşmənlər zabitləri vurarkən əskərlər arxadan keçib mübarizədə xilas oldular. Şəhid İsrail şəhid qardaşımızdır və onun özü daxil iki dostu da şəhid olmuşdu və çox maraqlıdır ki, onun hekayəsini mənə danışan balamızın qardaşı özü də üç dostunu şəhid verib bu döyüşdə. Onlardan da biri İsrail olub və mən bir qeyd eləyəcəm. Özünüz də yəqin ki, gördünüz ki, qəhrəmanlar, kitablar təsvirləri verilmiş uşaqlardır və onların yaxın qohumlarıdır, dostlarıdır. Bu kitab birinci cildidir, amma növbəti cildlər də olacaq. Yəni, ikinci, üçüncü cild, başqa qazi və şahid övladlarının mütləq mən qəhrəman seçəcəm. 44 gün Qarabağlı kitabımın təqdimatı başa çatdı. Hər birinizi birinci günə qədər bütün dəşriyyatımın İndirimlə göstərirəm. Kitabı indirimli qiymətlə həll edəcəksiniz. Bütün kitablarıma nə edir var. Həmçinin müəllimlərə də müraciət edirəm ki, mütləq bu kitabımı öz şagirdlərinə tövsiyə etsinlər və şagirdlər üçün daha da xüsusi indirimlə kitabı əldə edirlər.